Nisa Əmigüdəsi Namiq qızı, bakalavr ixtisasımı kompüter mühəndisliyi üzrə Milli Aviasiya Akademiyasında almışam. Hal-hazırda birinci kurs magistr İqtisad Universitetində təhsil alıram. İpoteka qəbul olmazdan qabaq bakalavr təhsilimi yenicə başa vurmuşdum və magistrə hazırlaşıb İqtisad Universitetinə qəbul olmuşdum proqramlaşdırmaya. Web proqramlaşdırmaya marağım var idi. Frontend üzrə məşğul olurdum, amma ki hələ çox proyektim belə deyə təcrübəm yox idi. Akademiyada elə öz marağım olan frontend üzrə təhsil almışam. İpoteka qəbul olmazdan qabaq mən özüm sırf web proqramlaşdırma üzrə iş müraciətləri edirdim, amma proyektim çox olmadığına görə təbii ki qəbul ala bilmirdim. İpotekada bilmədiyim çox şeylər öyrəndim, yəni heç anlayışım olmayan proqramlardan məlumat qazandım və akademiyanı bitirəndən sonra İpotekin öz təşkil etdiyi CV və intervyu hazırlıqlarına qatılmışdım və CV-mi hazırladıqdan sonra banka CV yollamışdım və özləri məni intervyuya çağırdılar. Haradasa bir ay müddətində get-gəl oldu, yəni texniki test, şifahi intervyular və sonra qəbul oldu. İlk əvvəl təbii ki, hamıda olduğu kimi məndə də həyəcan var idi ki, bəlkə praktikam yetərli olmaz ya öyrəşə bilmərəm falan. Amma gəldim, gördüm ki, məsələn, bilmədiyim çox şey olsa da müəyyən müddətdən sonra kömək eləyir iş yoldaşlarım. Yəni, məsələn, özüm də öyrənə bilərəm. Hələ ki, rahat. Akademiyada sırf, məsələn, hər hansı mühitdən insanlar deyil, seçilmiş tələbələr, öz yaşıtlarım toplandığına görə demək olar ki, öz düşüncələrimə uyğun çox insanlar qazandırdı mənə. Tək front-end qrupundan deyil, back-enddən də çox tanışım oldu və bir-birimiz arasında müzakirələr apardıq, belə deyək. Bilmədiyimiz şeylər bir-birimizə kömək eləyirik, öyrənirik. İpotek Akademiyası mənə təkcə müəyyən nəzəri biliklər və yaxud da praktiki biliklər qazandırmadı, həm də yaxşı dost çevrəsi qazandırdı. Təbii ki, qorxu hər insanda hər şeyə qarşı ola bilər. Məsələn, mənim ətrafımda, qrup yoldaşlarımda da hiss edirəm ki, müəyyən qorxu var, özlərinə inamsızlıq var. Amma deyə bilərəm ki, qorxmaq lazım deyil. Heç vaxt heç nə üçün gec deyil. Hər şeyə çarə var.